Biz indi bir balacamızdan danışacağız Deniz. Çok cübbulu bir kızdır. 2 yaşı var. Təsvir edin ki, ne deyim hala bunun valideynlerine. Ana ata gül kimi körpəni atıblar küçüye. Yani uşağı dünyaya getirmek, onun məsuliyyəti ne demektir? Hayatta her şey ola bilər. Maddi çətinlik de ola bilər. Ne bileyim, ailədə əsəb ve her bir şey. Yani problemler. Ama sen uşağı necə küçüye? Hiç olmasa apar bunu təhvil ver uşaqları evinə. Ne bileyim, müvafiq orqanlara ki uşağımı tərbiyyə edə bilmirəm. Xahiş edirəm uşağa baxın. Ama bu uşağı tapıblar küçədən. Sen təsəvvür elə nə qədər insan uşaq arzusuyla yanıb düşür. Nə qədər insanın arzusu da illərlə övladı olmur. Arzulur ki, ay Allah, bircə qismət elə ki, mənim də övladım olsun. Və Allah təala belə böyük bir neymət qismət eləyəndə onu uşağa qarşı bu qədər haqsızlıq eləyirlər. Bu həssas mövzudur adam. Sən uşaqlara həmişə diqqətlə yanaşmalısan da. Yəni hər şey zədə, o travmalar, sonraki həyat uşaqlıqdan başlayır. Uşaq sağlam düşüncə ilə, sevgi ilə, qayğı ilə böyüsün ki, diqqətlə böyüsün ki, sonradan da onun həyatı xoş-xoşbəxtliklə keçə bilsin. Bax indi balaca Nərgizin, 2 yaşlı Nərgizi himayə edənlər də var. Necə ona qayğı keçirilə yanaşırlar, necə onlara məhəbbətini izhar edirlər, indi televizordan biləcəyik. Ana, ata üçün heç darıxmırsan? Yox. Bəs onlar səncə sənin üçün darıxır, Nərgiz? Yox. Bunları polis almışdı da, ana yedin. Sonra polis almışdı bu evdə. Deyir adı Nərgizdir, 2 yaşı var. Amma bunun həqiqət olub olmadığını hələ ki bilən yoxdur. Təkcə doğru olan bir şey var. Neçə ailənin arzusu, xəyalı, duasıdır bu qızcığaz. Nərgiz istənilməyən evladdır yəqin ki, küçəyə atılması belə deməyə əsas verir. Balacanı Xətai rayonunda polis əməkdaşları yol kənarında tapıb. Yaşının 2-dən çox olduğu ehtimal edilir. Sənə daha çox mama verirdi qəpiyi yoxsa ata? Ata öz gətirmişdi maşınına. O özlük bura gəldi. Onunla söhbətləşdik. Daha çox diqqət çəkən məqam isə balaca qızın xırda pula olan marağı idi. Bu isə onun valideynləri yaxud digər şəxslər tərəfindən diləndirildiyi fikrini yaradır. 4 8 9 3 Nərgiz hazırda Azərbaycan Uşaqlar İctimai Birliyinin sığınacağına yerləşdirilib. Birliyin sədri Kəmal Ağazadə deyir ki, uşaq tapıldığı ərazidə yaşamır deyilənə görə, onu qucağında körpəsi olan yaşlı bir qadın həmin əraziyə gətirib. Çox bir qapallıq var, uşaqlarla kontakta getməyi sevmir. Özünə oyuncaq olaraq ən balaca uşağı seçib, onunla oynamağa üstünlük verir. Və hiss olunur ki, uşaqda bir zorakılıq əlamətləri var. Bu ola bilsin psixoloji zorakılıqdır, bu ola bilsin fiziki zorakılıqdır, amma bədənində hər hansı bir iz yoxdur. Daha çox küçə həyatı deyim, daha çox baxımsız, kimlərinsə yanında, yad insanların yanında olması təsiri bağışdır. Hazırda balacanın sığınacaqda qalması üçün sənədləşmə prosesi aparılır. Baş İctimai Təhlükəsizlik İdarəsindən, Daxili İşlər Nazirliyindən əlaqə saxlanıldı. Səhər artıq Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi, Xətai Rayon Prokurorluğu, Respublika Baş Prokurorluğu bizlə əlaqəyə keçdi. Uşağın durumu haqqında vəziyyətinin necə olduğu ilə maraqlandılar. Biz şifahi olaraq Xətai Rayon İcra Hakimiyyətinə məlumat verdik. Təəssüf ki, Nərgiz bu acı taleyi yaşayan nə ilk, nə də sonuncu uşaqdır. Sevgi, qayğı ilə böyüməli olan az yaşlının ağ kağız kimi tərtəmiz beyninə nələr yazılıb. Bu iri qara gözlər nələrin şahid olub. Yəqin ki, uşaqlığını onun əlindən alanlar bunu daha yaxşı bilərlər. Qızcığazın bundan sonraki taleyi isə hüquq mühafizə orqanlarının araşdırmasından sonra məlum olacaq. Bilurə Mikayıllı, Qurban Hüseynov, Tele Səhər.